Salamlar, xoş gəldiniz təzə vloguma, xoş gördüm hər birinizi. Bu səhər eləmə tənbəllik, dedim uşaqlara səhər yeməyinə xaçapuri hazırlayım. Tez bazar, xəmir sadə pizza xəmiridir, mayalı xəmir eləmişəm. Mən pizza xəmir sadəcə un, duz, su, maya, 1-2 yemək qaşığı şəkər tozu, 1 yemək qaşığı kimi. Bir də 2-3 yemək qaşığı duru yağ. Nan yoğuram. Çox da gözəl xəmir alınır. Eyni zamanda xaçapuri də istifadə edirəm. İçliyəm, kəsmiyim. Yəni tvorokum biraz vardı, pendirlərim vardı. Hətta gördüm ki, biraz bayatlamaq istəyir. Dedim, qoy onları tez bazar belə dəyərləndirim. Qarışdırdım bir-birinə. Kəsmiyi 2-3 növ pendir vardı. Holland pendiri, ağ pendir. Qısası, acar üsulu xaçapuri. Əvvəl də vloglarda paylaşmışam bu resepti. Çox dadlı, uşaqlar sevir. Bişənə yaxında bir dənə yumurta üzərinə sındırıram. Həla olur. Bugün tam yay modundayım. Düşləyəməsin. Tam yay əhvalı ruhiyyəsində. Günəşli, bol günəşli. Günəş şərtdə ölü də, küləyi var günəşin. Buludu var, bol günəşli havadır. Düzə gün orta yemək hazırlayırdım. Dəşdə zəhr olursa gəl. Gedək meşə tərəfə. Aycım xala çağırır. Gəlin gedək, böyünləyəm orada çay çək. Bir saat günəşlənək günəşə çıxar. İşimi attım, yarım çıxdım öydə. Gəyirəm qızların yanına. Görüşərək meşəmizdə. Həmişəki yerdə. Görüş yerini dəyişmək olmaz. Mələyin açıqısı bəlimdə. Qoyub gedim pizza. Pizza. Bu dəvə pizza piknikində yox. Aycun xalanın pizzaları. Əlləri uza sağlar. Gəlin Milçəklər var, yandı qışlarım. Yemə də yaxı oldu. Bilsəm şalvar giyərdi. Banuşə! Banu belik sürməyi öyrənir. Banuşə, sən də pizza ye. Gəl. Nə? Çetti. Bəli. Cin, tut, ben canım istedim. Evine kalktı. Ay, yiyir ona bak. Cemal orup tetep kız fındık kaşık yiyeceğim. Bilir ki onunla mı tercih? Ben içi boşta mı? Cüttü mü sen? Beş tane sakı var, çatıram. Tiramisu'nu bulmuşsun. Tiramisu veresin. Deliye. Tut çeçinde veçiydi. Baxın, görmə evində nə var. Nəsə var, mən görmürəm. Getdi, bıraqacaq.
Görmedim, telefonda bakarım. Neyse. Cem Plaşatka, İlyas Arda demeli. Ama ne? Vanuş, teze belik sürebildin mi lastik? Yok. Niye? Ne bir sürü de ama... Ha, birinci gündü de bugün, öğrenesti bana. Ha? Geçen sürürdü, ben gördüm. Mama, можно я на ящине попробую покататься? Sür. İlye sardı da. Bana pizza yememsin ha. Büyün günlerden güzellik günü. Güzelleşmeye gidirik. Ha mı bana? Üçümüz de saçlarımızı kestiresiyor. Kızların da saçı çok uzanıp. Böyle. Это если, если я застряю, тогда у меня примерно. Le kumralın da saçı bağlıyla, çiğninden istirəmələsin. Körpədirlər, yorulurlar. Rüyanda qurutmaq olmur, təmin yayıdı, isti olur. Hacım. Zavicu poçti ekran. Zavicu poçti kısnimaz. Zavicu niçin ne vidi? Saç kamerı söyledi. Çünki cünəşdi de hava, mən də görmürəm etinə çəkdiyimə. Sonra evde çölde de bakıram ne çekmişim video hiç görünmür ekranı onu deyir. Şey açıkı saxtım görünür. Saxt. Geçir oğaya uşaqlar vaxtımız az kalıb gəlin tez. Orada da çeçebilsem biraz çeçerim. Düz. Keçen il saç rengi almışam ki saçıma rəh koyasıyam. Biraz açıq rəh kızların saç içini istedim. Kumralın saç rengi şabalıdır. Mən de tüm şabalıdır. Она самая красивая, самая моя любимая бабочка. Bir de görəndə çəşirəm necə. Hə, istəyirəm o saçımı, saçımı açdırmalıyam onu da. Açdırmaq istəmirəm, hələ üstündən açıq rəng. Düz bir il, keçən il almışam, bir il yoxdur, yarım ildən çoxdur. Deyirəm ki, axşam, Allah bilir, stroku bitməyim. Gərək üstünə baxım, oxuyum. İstifadə müddəti yerindədirsə, onda saçlarımı... Biraz dəyişikliyə olar. Böyle çox elə şeyler sevmirəm deyə. Sevsəydim, indi nə qədər qoymuşdum o vaxtdan bu yana saçıma rəng. Dedim kəstirim, sonra bəlçə qoyuram. Bitonu açaram da rəngin. Öz saçımda, işıqda svetlidir. Qaranlıqda qara görünür. Amma əslində şokolad rəngidir. Tüm çabaldı. Gəlin qızlar. Çedək çedək. Meşəmiz qəşəkdir. Əsl yaylıq istirahatdır. Amma ki, piknikdə milçəklər o qədər yedi ki, elə püsünə qoydular ki, bizi. Hələdir. Böyle çok əziyyət çəkirik da milçəklərdə. Ta qorxuram elə bir meşəyə girməyə. Heç girən kimi hücum eləyəsizlər. Düzdür, gəzəndə heç nə eləmirlər. Oturanda dəyişirlər. Əsas da içəri tərəfləri. Amma qəşəy havası var da. O bitkilərin iyi gəlir adamın burnuna. Elə bil ki, əsl təbiət qoxusu. Ay səni, bana. Mamaya göstərməqə şey tapmırsan yolda. Çatmışıq da, bax, magnetin yanında salondur. Mama, da ki, udali bu tərəcəksin. Gözəlliyiz. Mama, da udali. Parikma xərskə. Ne parikma? Ha? Ne parikma? Orada da magnetin yanında yolu çeçək. Son çıvada yox rayon, son çıva. Fütora mikro rayon. Bilirəm ki, soruşanlar olasıdır bu tərəfdə yaşayanlar. Şimdi saçımızda 10 dəqiqə vaxt gəlmişik. Gözləyir, etmə bölmüşək. Rəng içimi, saçımı kəsdirək.
Birin geçme testi. Sen ne? Sana. Banuş. Bizimle banuş da bak. Bir çağa bastı. Bir tarafta. Kumların satın kesti. Biraz kabağın gidin bilgiyle şimdi seçimi. Arkası da düz. Çok kısılamadıkça reisinden yıkmak da olsun. Çevirir. Kaldır. Çevirirse. Mami'ye bak kızım. Böyle bulunuyorlar. Güzel. Banu da düz, biraz da çinli. Смотри на меня. Rahat, ince. Yılmaz değilse. Şey. Bu şimdi. Çet çet deme. Kızlar cedim atan yana. Cedin ben de geldim. Aha, salfetkalar da götür. Banuş'un saçlarına bak. Kukulka. Peki yadnak yap. Sen işte köşek. Sen yulastı saçlar oydu yarok köşek. Sen saçın tez tez terliyi diye. Köşek durma. Ben de saçlarımı kaskat eledi. Kat kat. Özde buruk buruk. Buruk diye ne böyle dalgalı. Я тебе могу сказать, как она это делала. Как она закручивала волосы. Saçların dedi, keyfiyetlidi çok. Geçerdi, kulaklıkla ile geçerdi durur. Когда я еще, когда пойду в садик, вот такой вот, такой вот прическе. Bahçeye, haftan biri gidersen de bahçeye. Yufkamı patnikiye getirmiş. Kur'an'da getirmiş. Teze yufka almıştım kabakta. Standart razmerdi diye razmeri büyük geldi. Belli de kırakları da idman üstünde hazır olsun. Size gösteririm. Reşte cildeyim. Ya da Zacarev Instagram'da kim izleyirdiyse orada soruşmuştum ki hansı paltar tiken maşını məsləhət görürsünüz. Çox çox firmalar yazmışdı. Samsını atmışdım skrinliyib ona. O da baxdı baxdı. Janome'da kaldı. Janome ha? Japonya'ndı. 55-50. Razısan? Yaxşı tikir pis deyil. Yaxşıdır. Razıyam. Yalan deyilmələr. İki kişi pisdir. İndi sağ olsun yufkamı da tiksin. Öyrənirik. Sağ əziyyət maxəcəliyyət. Yox, yox, heç də. Özünün də biton tikiləsi paltarı var. Yarını yığıb partnik almasın. Elə biləsilər partnik alsan. Ayrı işte paltar tikir. Ya, ya, qızlar partnik at öyrən. Həvəskar da, başı çıxan da, peşəkar. Yufkam da belə başa gəldi. Həm beli enli idi, böyük idi, həm kənarları. Biz də, baxın elə belə sadə idman üslubunda gündəlik yufkadır. Biz də nə qardıq arxadan. Buradan qısaltdıq yupqan. Belə. Düzəltdıq. Bu da saçlarım. Yudum, amma yüncülvəri qat qələmişəm. Belə qat-qat, kaskat. Qeyrədə bir şey çəstirmədim. Sadəcə bayaq küləkli havada yaxşı bilinmirdi. İndi, belə,
telefonu tutsun ki, üzüm görünsün. Akşam yeməyinə qarnir kimi biraz bulqur hazırlamaq istəyirəm. Bunun üçün bir iki yemək qaşığı tomatı yağda qovururam yüngülcə. Sonra bu yumuş, təmiz bir neçə dəfə yuyub suyuna xatdığım bulquru üzərinə əlavə edirəm. 3 dolu yemək qaşığı 3 dolu çay stakanı qaynar su da üstünə əlavə edib qarışdırıb qapağını örtürəm. Orta xodda qoyuram bulqur bişsin, suyu çəkilsin. Burada bir dənə də soğan çanı doğrayıb qızartmaq olardı, amma mən istəmədim, su tamı versin. Elə belə hazırlayıram. Yeməyin duzunu da əlavə edib qoyuruq bişməyə. Bizdə İlyasın sevdiyi bir şey krevetkadır. Dəniz məhsullarından çox sevir, ona görə tez-tez alırıq. Onları hazırlayasıyam. Necə hazırlayıram onu paylaşım sizlə. Baxın, belə paketdə almışam. Bu dəfə açıq da kiloqramla da satılır bizdə marketlərdə. Burada dünən qaynatdığım bulyondur. Sümüklərdir, sümükləri çıxarmışam. Əti ilə bulyonudur. Burada soğanı da əzib qataram deyə fikirləşdim ki, bulqurun yanına bunun iki ətlərindən verərəm. Bulyonunu da ayrıca içə bilərik ya da sup edə bilərəm. İlyasa da krevetkasını pişirərəm. Bura su qoymuşam qaynasın, soğusun. Belə axşam yeməyimiz. Bir dənə də salat edəmək fikirləşdim. Coraqına pişdikdən salatı düzəldim yüngül. Suyun içərisinə dənə istiot, 2 dəfnə yarpağı, biraz da duz əlavə eləyirik ki, su tamı olsun, yəni dadlı olsun. Su qaynamağa başlayanda krevetkaları salıram suya. Az-az sağıram ki, birdən-birə suyun temperaturunu öldürməsin. Üstündə də yazılıb, qaydasına görə də ümumiyyətlə belə bu tip krevetkaları qaynatmaq olmaz. Qaynayanda dadı azalır, dadsızlaşır, bütün dadı çıxır suya. Yəni, qaynayamaq temperaturuna kimi saxlayıb, su qaynamaq istəyəndə qazanın altını kəsirsən, 5 dəqiqə o şəkildə qalır, 5 dəqiqədən sonra götürüb yiyə bilərsən. Qaynamaq istəyəndə kəsir altını. Bu da burada demək olar ki, hazırdır. Azca suyu qalıb. Altı təmiz azdır, içidədir. Qarışdırım. İstəyirəm ki, qapağını örtüm, qoyum dəmə qoyulan kimi. Biraz da 10 dəqiqə, 15 dəqiqə də elə qalsın. Sonra yeməyə hazır olar yəqin ki. Bir də yüngül tərəvə salatına həmişə İstək var. Bir neçə xiyarı doğradım üzərinə. Evdə çaxı yarpaqları vardı, onlardan əlavə elədim. Biraz çeri pomidoru götürmüşəm. Təbii ki, digər pomidordan da götürmək olardı. Ağ duza baxar pendir istifadə edirəm. Yunan salatına bənzədi daha çox bu tipdə salat. Və bir qədər qara zeytun, duru yağ, zeytun yağı olsa daha yaxşı olar. Yüngül bir salat hazırlayıb süfrəyə verirəm. Nə vaxt uşaqlar evdədir? 24 saat televizorumuz açıq olur. Düzü, özüm çox televizora baxan deyiləm. Ona görə həmişə videolarda multik, cizci film səsləri eşidirsiniz uşaqlara məxsus. Elə əlləri öyrənib, baxmasalar da açıq qoyub gedirlər. Mən isə bu dəfə şam yeməyini belə hazırladım. İzləyicilərimdən maraq və istək görürəm. Yəni, sadə bir şeylər hazırlayanda da istəyirlər paylaşım. Bunu nəzərə alıb, sizlə paylaşmaq qərarına gəldim. Bu arada kanalıma abunə olun. Təzə kanaldır, bilirsiniz. Dəstəyinizə ehtiyacım var. Xoş sözlər yazırsınız. Sizdən aldığım müsbət enerji ilə mən də çalışıram ki, daha fərqli videolar çəkim və çəkəcəyim də. Yəni, buna görə hər birinizi təşəkkür edirəm. Küçüyü dobrum. Dadlıdır? Da. Yiyə bilsən? Da. Biz də yiyək. Da. Üstün qabığını soyur, başını da qopardır, çiyətin yiyir.
mesela maraqlıdırsa heç yeməyənlər üçün. Mən belə şeylərdə yemişəm, salatların, supuncadın içərisində. Dəniz məhsulları çox istəyənəm. Çox sevirəm balıqları ən çox da. Biz vlogu burada tamamlayaq. Siz isə sağ olun, sağlıqla qalın. Göz haqqınızı halal eləyin. Hamınızın evinə bol ruzi bərəkət arzu edirəm. Hələlik. Özün ye. Arsa qoy. Qıfart başını. Bir mama təmizləsin.